Salam, değerli Düşün TV izleyiciler, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayev'de. Bilirsiniz ki, artık sizin sayenizde Düşün TV kanalı 100 min aboneli varıb keçib. Bəli, ona göre de artık 100 min aboneli keçmişik ve YouTube öz hediyesini bize gönderir. Mən artık açmışam bu hediyeni. İstəyirəm ki, size de nümayiş elətdirim. Siz de biləsiniz ki, nə var bu hediyədə. Deməli, çok sadə, YouTube'un kartıdır. Yəni biz artık YouTube'un rəsmi belə deyək, üzvüyük. YouTube bizə deməli öz təbriklərini göndərib. Yəni mən hamısını oxumayacağım. Burada yazılıb ki, pozdravlyayem nabrali 100 tisyç podpishchikov. Və belə bir şəkildədir. Yəni təbrik edirik. Siz 100 min abunəni yığmısınız. Yəni bu da bizim YouTube'un hədiyəsidir. Yəni kubokumuzdur. Üstündə yazılıb, yəni yəqin ki, təbrik edirik. Yəni, mən ingiliscə olmadığı üçün bilmirəm. Amma 100% belənsinədir. Mən indi hal-hazırda belənsinə tutacağım. Görürsünüz mü? Necədir? Yazılıb, Sönt TV 100 min abunə. Bu da YouTube'un hədiyəsidir bizlərə. Bəli, burada nədir? Deməli, burada da deməli, bu qızıl 1 milyondan sonra verilir, bu brilliant isə 10 milyondan sonra verilir. Yenə də təbrik edirəm Sönt TV izləyicilərini. Həqiqətən də bu sizin uğurunuzdur. Siz izlədiniz Sönt TV-ni, siz bəyəndiniz, paylaşdınız. Bizim videolarımız həqiqətən də trendə düşmüşdü. İnşallah bizim uğurlarımız sizinlə birgə bol olacaq. Sönt TV-ni izleyin, bəyənin və paylaşın. Biz həmişə haqqın tərəfində olmuşuq. Biz heç kimə işləməmişik. Bizim işlədiyimiz mənbə bir dənədir. O da Azərbaycan xalqıdır. Vəssalam. Minnətdaram. Allah əskərlərimizi, zabitlərimizi qorusun. Təşəkkür edirəm sizə, qarşınızda başlayıram.